Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Bakının Binəqədi rayonunda klubda ölüm hadisəsi baş verib. Bakuves Azəri Pres Agentliyə istinadən xəbər verir ki, hadisə Əhmədli Rəcəbi küçəsində yerləşən İAŞ obyektində qeydə alınıb. Belə ki, Bakı Musikal Center gecə klubunda müştəri olan 1969-cu il təvəllüdlü Küveyt vətəndaşı Ali Necəb Aşamalinin qəfil vəziyyəti pisləşib. Dərhal təcili tibbi yardıma müraciət olunub. Buna baxmayaraq Ali Necəb Aşamali dünyasını dəyişib. Onun hansı səbəbdən öldüyü məhkəmə tibbi ekspertisi və patoloji anatomiya birliyinin əməkdaşları tərəfindən araşdırılır.